Julien. Mən üzümü tutub bütün Bakıda olan Füzuli oğlanlarına müraciət edirəm. Füzulinin ən ağır dəqiqələridir. Heç olmasa bu günlərdə öz kömək əllərini yetirsinlər, Füzulini saxlayaq. Qarabağ hadisələri başlayanda Azərbaycanın hər yerində olduğu kimi Füzuli rayonunda da sakit bir həyat idi. Hamısı hər işə gedirdi, işdən gəlirdi, ailəsi ilə, uşağı ilə, dövlətində bir tapışırdan məşğul olurdu. Və belə günlərin birində söhbət çıxdı ki, Qarabağda ermənilər səs-küy salırlar. Amma hadisələr göstərdi ki, bəli, elə deyil. Bu səs yavaş-yavaş artdı, 88-in səsi, 89-da. Müəyyən kəndlərdə ixtişaşlar baş verdi. Bəli, başlandı 90-cı, 91-ci illərdə
Azərbaycanın Qarabağdan bağlı kəndlərində, Şuşada, Xankəndində, o bir kəndlərdə qarşılıqlara başladı, cəmatın vəziyyəti ağırlaşdı, silahlı erməni dəstələri kəndlərində hücum elədi. Deyirsiniz, çox gərgin vəziyyət yarandı və hamı Bakıya baxırdı. Çünki paytaxt Bakıdadır, rəhbəri də Bakıdadır. Amma heç bir səs yox, heç bir hərəkət də yox, heç bir fikir irəli sürən də yox. Deyilir, güya adi bir hadisədir, boş bir şeydir. Və ya da başladılar Azərbaycanlardan öldürülməyə, genel reaksiya yoxdur. Kəndlər əlindən getməyə, genel reaksiya yoxdur. Günlərin bir günə səhər yuxudan durdu, gördük ki, tuğullar, yəni keçmiş hadırsayın deyirlər, oranın bir kəndidir. Tuğullar Füzulun yüksələrində ağlaşırlar. Ay, nə olur sizə? Erməni bizi çıxartdı. Ha, bunlar danışırlar, bu dövlət ara baxılır, hükümət ara baxılır, prezident. Bunlar mərkəzi komitəyidir. Mərkəzi komitənin birinci katibi, o vaxtlar Kamran Bağurovdu, 88-də, 88-də ortalardan sonra Vəzirov gəldi. Bunlar ara baxırlar, bu nə oyundu belə, bu məsələ ki, bir ilə. Və yenə hərəkət yoxdur. Bilirsiniz, bu çox qəribə bir, yenə deyirəm, bu rayon əhalisinin gücündə olan məsələ deyil axı. Çünki dövlətin içində dövlətin rəhbəri qarışmalıdır. Mən sizə bir sözü deyim ki, dövlət nə vaxt sarsılır? Bəlkə bu sözü, demək düz deyil, amma mən olduğu kimi deyirəm. Dövlətin rəhbəri yerində solunda düz oturanda, ümumiyyətlə, harada olur olsun, adi bir kənddə kəndin axsaqqalı rəhbəri yerində düz oturubsa, demək orada səs ki, ola bilir. Azərbaycan 88, 89, 90, 91, 92-ci ildə neçə rəhbər dəyişdi? 4-5 rəhbər dəyişdi. Heydər Əliyev gələnə qədər 4-5 rəhbər dəyişdi. Bir ölkə olmadı. 6 ay bir oldu, 1 il bir oldu, illərin bir oldu, 3 ay bir oldu, bu bir il. Və kimin səhər yuxudan kim tez durursa, əllə bir silah götürüb çıxır ki, mənəm. Mən ol da ya, gəl, tədbir gör. Bilirsiniz, ondan sonra başladı qarşı durmalar. Xalqın içindən oğlanlar çıxdılar, qeyrətli, təpərli, namuslu, güclü, sağlam cavan oğlanlar çıxdı. Füzulun bütün oğlanları gəldi, könüllü deyildi bizi vaxtlarla, könüllü batalyonlara gəldilər. Qeyrətə gəlib qışırdılar, bu olsun ki, yersizlikdən hamısı qıralı çıxdı. Füzulun 1000 nəfər şəhidi var, Füzulun 200 nəfər itkili var. Mən bilirsiniz, biraz çətin məsələdir. Füzulun 1500 nəfərə yaxın 50 var. 50 var. Qarabağ müharibəsində 1340 nəfər əlim oldu. Müxtəlif dərəcələr əlimdən oldu. Nəyindən nə? Yəvay dərdən. Kim yuxudan tez durdu, orada komandir. Belə şey yoxdur. Rusiyadakı qeyrətdə olanlarımız gəldilər. Orada körlərə rəhbər elədilər. Amma bu heç bir şey demək bir yoxdur. Hamının gözü Bakıya dikilibdi. Rayonda xırda-xırda əlindən gidi. İqtisadiyyat batıbdı. Ruh düşkünlüyü. Cəmaatın elə bugün Frankes köçdü, qaçdı, getdi. Təsəvvür edin ki, Füzuli rayonunda o vaxt 95 min əhalisi vardı. 95 min əhali qaçdı. Çox qorxub. Həm ilişdirmi, nağıl kimi gülməlidir, amma hadisə ki, faciədir. Adam deyir, 95 min əhali Füzuli baş götürdü, çıxdı. Evinin eşiyindən çıxdı, getdi. Azərbaycanın 55 rayonunda məskunlaşdı. Onun bunun qapısında, dost qapısında, tanış qapısında, dövlət müəssisələrinin otaqlarında bu faciə müəllim oldu. 25 min şəxsi ev vardı bizimdə, 25 minə dağıldı, Erməniyə qaldı. Təsəvvür edirsin mi? 200 idarə müəssisə qaldı Erməniyə. 86 ünlü təhsil məktəbi. Bu statistik rəqəmlər deməliyim. 80-dən yuxarı tibb müəssisəsi. Yəni, bura xəstəxana, həkim məntəqəsi, doğum evi və s. binaların hamısı daxil olunur. 250 mədəniyyət müəssisəsi, teatr, klub, kitabxana, mədəniyyət evi və s. yoxdur, hər kətdə. Bunun hamısı Erməniyyə qaldı, Erməniyyə dolu. Bizə də dolu. 25 min texnikamız qaldı Erməniyyə. 25 min texnika, bu günə o texnikanın bir 60 min, 50 min, 70 min şəkildə hesablanır. Bilirsiniz, indi bu saatdəndə son illər belə bir iş çıxır ki, dövlət füzulə, erməni füzulə nə qədər zərər vurubdur. Erməni füzulə yazırlar, 25 milyard ABŞ dolları həcmində zərərdir.
5 milyard dolar yerə mənim mənəviyyətim var, dəyər var. Mən öz mənəviyyətim, öz ləyəqətim, öz şəxsiyyətimi, mən 50 yaşda qarşıb, 80 yaşıma yaxınlaşırdım. Bilişimdə var. Bilişimdə var. Düzdür, dövlət gücün bana qayrı göstərir, pensiyamı verir, çörəyimi verir, evimi verir. Amma bu, o demək deyil, mənim mənəviyyətim bitirir. Bugün mən öz mənəviyyətimi axtarıram. Mənim iş yerim o qalıb orada. Füzulinin 139 min hektar torpaq verməliyəm. 139 min hektar torpaqda, bəlkə də bilənləriniz var, yəqin ki, bilən yoldaşlarımız var. Qulaqlar vardı, adamın dişini sağladı, suyuqdan. İşıq sistemi təmiz qaldı, qaz sistemi təmiz qaldı, su sistemi təmiz qaldı, yollarımız, təs ağaçlarımız var, 139 min hektar meşələrimiz vardı. Bizim abidələrimiz vardı. Tarixi abi 12-ci, 13-cü əsr abidələrdi, orta əzan tutma gəldi. Bundan bizim saat darbalarında aldı. Buna qiymət qoymaq düzdür, onun şərti deyəcək filan qədər dolları ziyanlayacaq, düzdür. Mənim ləyəqətim təhqiq olunurdu, xalqın, Azərbaycan xalqının. Bilirsiniz, Qarabağ Azərbaycan ayrılmaz tərkibisidir, bu mənim həyətimdir. Dədəmdən, babamdan mənə qalan torpaqdır. Biz Füzuli o vaxt can verən bir vəziyyətdə idi. Can verirdi, xalq ölmüşdü. Xalq da əhval mühür yoxdur. Mən də biz sizə bir xırda müqayisə göstərim ki, 16-cı ilin aprel hadisələrində, yəni bu Qarazizdə, Horaziz şəhərində, biz buradayıq. Gecə başladı, parta-parta başladı. Ama heç kis Allah'a qarşıladır. Çünki Azərbaycan orası inanma. Bilirdik ki, Azərbaycanın o, həmən Azərbaycan əskərlərdir, həmən Füzuli cəmatıdır. Hamı səhər durdu, yürüdü əskərlərin yanına ki, bizə də silah verir, kimdir? Onların nizamı ordudur. Biz də gidəsindir, hamı sevdir, işə gələrlər, güllər, hamı bilir, bütün görüşkü, görürsən ordumuzda qayırır. Və elədir də, ordumuz elədir də. Həmən əskər, həmən xalq. Amma ruh vardır, insanlarda ruh vardır. O vaxt ruhun yox idi. Adam bilmədi, yeyir mi, içir mi, yaşayır mi, oturur mu, durur mu? Heç zat yox idi. Və Heydər Əliyev hakimiyyətə gələn günə qədər Füzuli ölmüşdü. Bax, belə bir yatılı vəziyyətdə idi. O kişi gəldi, Allah ona rəhmət eləsin. O gəldi, gələn gün, gəlir ki, iyunun 14-ü Milli Məclisdə seçildi, sədr seçildi. Həmən anda insanlar da ruh əmələ gəldi ki, bəli, artıq bizim xilasımızın yəsi gəldi, xilaskarımız gəldi. Və tarix da göstərdi ki, o kişi gəlməsiydi, ruhun dərdiz gəlməsiydi, müstəqilliyimiz də yox idi, dövlətimiz də yox idi, xalqımız da yox idi, bugünkü torpaqlarımız da yox idi, hamısı kimlərinsə əlində idi. İndi oğlan kimi yaşayır cəmaat. Çörəyi də var, suyu da var, laf olabilir ki, müəyyən ehtiyaclarımız da var, var da var. Dünya yaranından bəri aşağı dolab, yuxarı dolab, amma bir tövlədə amma çörəyi var, amma yaşayır. Bax, bu Qarabağ hadisələrinin Füzulilərə, söhbət Füzulidən getirdi, Füzulilərə vurduğu zərbələrdir. Mənəviyyətimizə qədər hamısı sındı, Heydər Əliyev gəldi, onlarımızı düzəldi. Və bugün yaşayırıq biz. O günlər geçsin, gəlməsin, o çətin illərdir, çətin günlərdir, biz onu yaşadıq. Və biz hamımız, bugün Füzulilər 130 minə artmış, 130 min Füzuli inanır ki, qayıdış realdır. Bugün dünyanın ağırlı dövlət rəhbərləri bilir ki, qayıdış realdır, Qarabağ, Azərbaycan torpağıdır. Və mütləq biz geri qayıdacaq. Cəmatımız bu inanla yaşayır, bu inanla işləyir, bu inanla da çalışırlar. Güneş dolur elə bir, parda çəkilir adım. Dosta xəxarət gəlir, gözü kör olur yadın. Azərbaycan deyəndə səni düşünürük biz. Azadlığı, inamı xalqa sən bağışladın. Sən elə bir zirvəsən, küləkləri nədir gələcək? Nə qədər Azərbaycan, nə qədər bu millət var, Heydər xalqım deyəcək, xalq Heydərsin.
söyleyecek, Heyder halkım diyecek, halk Heyder söyleyecek.
Allah Kafkaz'a rahmet eylesin. Kafkaz'ın nice dövüşçü olduğunu dövüş dostları bilir. Biz bildik. Biz bir yerde dövüşmüşüz. Kafkaz vatanı seven olan oldu. Torpağını seven olan oldu. Dövlətini seven olan oldu. Öz dövüşüyle de, dövüş yollarıyla da iz koydu. Üzümü onun oğluna tutuyorum. Üzün ağ olsun, alın açı olsun. Heç vaxt.
heç vaxt pis olma atanın ölümünə. Atan büyünləri yaşayır, bizlərin qəlbindədir, bütün Azərbaycanın qəlbindədir. Allah Qafqaza rəhmət eləsin. Dostlarımız, başımız sağ olsun. Allah oğlunun canını sağ eləsin. Bütün sağ olsun. Bəli. Qafqazın həmişə onun haqqında danışanda o qəbir başını yazılan vətən mənə oğul desəmə verdim. Onun oruç bayasında bitərdim. Bu sözlər mən fikirləşən ki, bu sözləri çox adam deyir, amma onu həyata getirmir. Amma Qafqaz onun həyatıyla göstərdi ki, həqiqətən bu yolda yaşayıb ölmək olar. O birinci axıradan sahib oldu. Ona görə də o baş daşını yazılmış. Hər adamın baş daşını yazılmış. Qafqaz həm döyüş yoldaşı kimi, həm belə yoldaşlığa çox sahib insanlar. Onun yoldaşlığı, döyüş yoldaşlığı o qədər güclü, səmimi, sahib olub ki, öz döyüş yoldaşı Şəhid Cəmilin qızın öz yerinə gəlin gətdi ki, mən dostluğunu, yoldaşlığımı qəbir evinə cəmləyəcəm, hələ qəbir evinə sonra axıracaq. Bu, hər adama nasib olmaq. Qafqaz haqqında nə desək, bu Qafqazın şəxsiyyətin tam əhatə eləyə bilməz. Qafqaz özü boyda bir vətən sevgisi idi, özü boyda bir məhəbbət idi. El məhəbbəti, vətən məhəbbəti, insanlıq məhəbbəti, cəmiyyət, haqq ədalət məhəbbəti. Yəni o şəhid olan, yaralanandan sonra da bu sonrakı bu dünyasının dəyişənə qədər olan fəaliyyətində də həmişə haqqı, ədaləti başının üstündə görmüşdür, heç əvvəl şəxsi mənafiyin ümumi milli mənafiyədən üstün tutmamışdır və düşünürəm ki, Allah bütün şəhidlərimizə rəhmət eləsin, Allah bütün şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur eləsin. Qafqaz qardaşımız da o şəhidlərin düşünürəm ki, yanında, yaxınlığında olan kişilərdən. Doğrudan da gözəl. Həm döyüşçü, həm komandiriyim. Bizim komandir zorumuz olubdur. Həm məşə döyüşçülərə düzgün yol göstərdi. Məhmədlə bərabər. Məhməd özü Əfqanistan döyüşçüsü olubdur. Müharibənin nə olduğunu o çox gözəl bilirdi. Allah Məhmədə can sağlığı versin. Amin. Allah Qafqaza rəhmət eləsin. Bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Qafqaz fərqli bir insandır. Qafqaz mənim üçün də bir fərqli insandır. Çünki mən Qafqazla dostum. Yaxın yoldaşına alalım da dostum. Ailə və dostumuz. Bizim ailə şəklinin içində Qafqaz həmişə şəkil olur. Qafqaz şəxsiyyətli olandır. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Malik yevmiddin. İyyaka na'budu ve iyyaka nesta'in. İhdina sıratal mustaqim. Sıratal lezina en'amta aleyhim. Gayril mağdubi aleyhim ve lezzallin. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahu samad. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuwan ahad. Allahümme salli ala Muhammedin ve ali Muhammedin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah bütün şehitlerimize rahmet eylesin. Amin. Allah rahmet eylesin.
Cəmalov Sevindik, Babaoğlu, Qarabağ müharibəsi veteranı, keçmiş tank taburu komandiri, Azərbaycan bayrağı ordeni ilə təltif olunmuş Qarabağ müharibəsi veteranı. Azərbaycan ordusunda 94-cü ilin yanvar ayında demək olar ki, böyük bir dönüş, böyük bir irəliləyiş baş verdi. O vaxta qədər Azərbaycan ordusu, mən deyərdim ki, vahid komandanlıq altında birləşməmişdi. İxtisasçı zabitlər yox idi. Demək olar ki, Azərbaycan ordusu qruplar şəklində döyüşürdü. Ancaq ulu öndərimizin xalqın, millətin istəyi, təklifi ilə yenidən dövlət başına qayıtması, Azərbaycan ordusuna vahid komandanlıq etməyi, Azərbaycan ordusunda böyük bir dönüş, böyük bir irəliləyişə səbəb oldu. Və Azərbaycan ordusu 94-cü ilin yanvar ayında 4-dən 5-inə keçən gecə öz sözünü hərb meydanında dedi. Bəli, bu Azərbaycan ordusunun ən böyük qələbəsi, ən böyük zəfəri idi. Çünki orduda vahid komandanlıq, orduda ixtisaslı zabitlər, orduda böyük ruh yüksəkliyi, xalqa, dövlətə, ordunun inamı və ordunun müasir silah sursatlarla, müasir texnikalarla təmin olunması orduda böyük dönüş yaratdı. Və Azərbaycan ordusu 94-cü ilin yanvar ayının 4-dən 5-inə keçən gecə döyüş meydanına atıldı. Füzuli rayonunun 22 kəndini və bir Horadiz qəsəbəsini, indiki Horadiz şəhərini işğaldan azad elədi. Bəli, bu Azərbaycan ordusunun zəfəri idi, Azərbaycan ordusunun qələbəsi idi. Burada demək olar ki, ordu çox böyük həvəslə döyüşürdü. Düşmən baxdı ki, bu ordunun qabağında tab gətirə bilməyəcək və o öz səngərlərini qoyub qaçmağa məcbur oldu. Azərbaycan ordusu böyük bir qələbəyə imza atdı. Bunu mən yenə qeyd edirəm, Azərbaycan ordusunun ən böyük qələbəsi idi. Çünki vahid komandanlıq altında birləşmiş bir ordu öz sözünü hərb meydanında dedi. Bəli, itkilərimiz də oldu. Müharibə, döyüş itkisiz heç vaxt alınmır. Biz tərəfdən də itkilər oldu. Ancaq mən deyərdim ki, düşmən tərəfdən bizdən həddindən artıq çox itki verdi. Çünki pərən-pərən düşmüş erməni ordusu istiqamətlərin əsas salmışlar. Onlar çox yerlərdə çarxıb arxaya qaçmaq əvəzinə milli ordunun bizim hərbiçilərin üstünə qaçırdılar. Onlar istiqamətlərin səhv salmışlar və sayısız hesabsız girovlar götürüldü. Sayısız hesabsız silah, sursa, texnika, zirehli texnikalar götürüldü. Bu qələbədə mən deyərdim ki, bizim də böyük zəhmətimiz oldu. Biz tankçıların da üstünə ağır yük düşmüşdü. Çünki döyüşün əsas qüvvəsi döyüş vaxtı zirehli texnikanın üstünə düşür və bizim tankçılar da bu vəzifəni şərəflə yerinə yetirdilər. Düşmənin bir neçə zirehli texnikasını, bir neçə maşınını, sayısız hesabsız silah sursatını qənimət kimi götürdük. Və bu döyüşdən sonra ulu öndərimiz, ali baş komandanımız Heydər Əliyev məni Azərbaycan bayrağı ordeni ilə təltif elədi. Bu, bəli, mənim tək mənim yox. Mən deyərdim ki, bu bütün tankistlərin, bütün tankçıların payı idi. Bütün tankçılara olunan ehtiram, bütün tankçılara olunan hörmət və tankçılara verilən böyük bir qiymət idi ki, o bir komandir kimi, tank taburunun komandiri kimi mənim üstünə cəmləndi və ulu öndərimiz mənə Azərbaycan bayrağı ordeni ilə təltif elədi. Mən çox fəxr edirəm ki, bir Azərbaycanlı kimi, bir Füzuli vətəndaşı kimi mən də bu döyüşdə iştirak eləmişəm və mən də öz vətənə, torpağa olan borcumun az bir hissəsini vətənə qaytarmışam. Allahümme Rəbbənə atinə fiz dünyə həsənatən və fil ahirəti həsənatən və qiyinə əzabınlar ilə ərvahil mərhumeynin məhbureynin məbureynin məlumeyn Hüceyi Muhammedin və Ali Muhammed və görməti surətil mübarəkətil xatiyyəməsdir.
Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyake na'budu ve iyyake nestaîn. İhdinas sıratal müstakim. Sıratallezîne en'amte aleyhim gayril mağdûbi aleyhim veleddâllîn. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad, Allahus samad. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ahad. Allahümme salli ala Muhammed. Allah hamıza rahmet eylesin o dünyada. Amin abi. Allah rahmet eylesin hamısına. Ben 1992 yılın yayında hərbi xidmətə yollanmışam. Hərbi xidmət yolum keçib deyilə Füzuli, öz doğulduğum doğma torpağımda Füzuli rayonunda bütün döyüş bölgələrinin hər birisini qarış-qarış gəlmişəm. Bax, burada gördüyünüz o şəhid olmuş qardaşlarımızla çiyin bəçiyin o torpaqların hər bir qarşında biz olmuşuq, demək olar ki, hər bir qarşında. Yəni, bu bizim vətəndaşlıq borcumuzdur. Təbii ki, bir oğul borcumuzdur, bir övladlıq borcumuzdur vətəni. Biz sahib çıxmalıydıq öz ərazimizə, öz torpaqlarımıza. Onun üçün də təbii ki, biz də bir yana qala bilməzdik. Əldə silah götürüb, yəni düşmən qarşısına çıxacaq biz olmalıydıq. Yəni, biz də bu borcu yerinə yetirdik. Burada gördüyünüz bu 55 şəhid, təbii ki, burada mülki şəhidlərimiz də var. Qarabağ müharibəsi döyüşlərində iştirak etmiş böyük Bəhməndi kənd sakinləri hər birisi. Yəni, burada mənim döyüş yoldaşlarım da, hansı ki, həm yaşıdımdır, tankçı olubdur. Bax, bu Qorxmaz Məhərrəm oğlu burada bizimlə çiyin və çiyin döyüşlərdə 93-cü ilin yayında Şükürbəyli kəndində 93-cü ildə. Və burada qeyd edim ki, bu kəndin ən belə məğrur, qorxmaz, igid oğlu Malikhan Talib oğlu. Yəni bu qeyd edim ki, bax bu insanlar inanın ki, öz kəndini, doğma kəndini tərk etmədi. Düşmənlə bax bir addımlıqda qaldırar, amma kəndini bir gün də olsa tərk etmədi və kənddə də şəhid oldu. Malikhan qardaşımız. Yəni hər birisi bizim qardaşlarımızdır. Hər birisi mənim üçün də oradan da çox çətindir burada biraz yəni danışmaq, amma eyni zamanda şərəflidir. Bizim qürur yerimizdir, ant yerimizdir. Biz hər birimiz bir azərbaycanlı olaraq, bir vətəndaş olaraq bu abidələri göz bəbəyimiz kimi qorumalıyıq. Çünki bunlar bizim tariximizi yazan, bizim dövlətçiliyimizə xidmət edən, bizim bayraqlarımızı yüksəldən oğullardır. Biz bu oğullarla hər zaman qürur duymalıyıq, fəxr etməliyik. Yəni bicana yanaşmamalıdır heç bir zaman. Tarix haqq vermir ki, biz belə oğulları yəni hardasa biraz bicana yanaşaq, danaq. Çünki mən yenə deyirəm, birbaşa dövlətçiliyimizin qurulmasında, ərazi bütövlüyümüzdə, bayraqlarımızın ucalardan ucada dalğalanmasında bu oğulların məhz birbaşa fəaliyyəti var. Mənim Bəhməli haqqında bir şeirim var, orada bir bəndim var. Deyirəm, şəhidlərin qürur yerin, adım böyük, mənan dərin. Nəz birəkli ərənlərin qurban verər can Bəhməli. Həqiqətən də bax bu oğullar bütövlükdə Azərbaycanımız üçün öz canından keçən oğullardır. Aprel döyüşləri düşmənə həqiqətən çox böyük zərbə vurdu. Ermənistan qaçmadığı ölkə qalmadı, yalvarmadıqları ölkə qalmadı ki, Azərbaycan bizi qırır, biz onların əlindən alın filan bəhmin. Onların da əsgərləri çox aşağı səviyyədə idi, istər döyüş baxımından, istər taktika baxımından. Qaçırdılar ancaq, silahını atan qaçırdı. Və bəzi yerlərdə indi düzdür bu istiqamətdə, o mübaşlar istiqamətdə bizim döyüşçülər rast gəliblər. Əskər silahını qoyub qaçmışsın deyə əskəri zincirliyiblər, silaha zincirliyiblər. Elə hallar da baş verir. Aprel döyüşləri dünya onu sübut elədi ki, həqiqətən əgər bu iki xalqın, qaraqın öz öhdələrinə qoysalar, ermənilər sözsüz Qarabağı tərk edirlər. Sözsüz, yəni onların orada duruş gücü, davam gətirəcək gücləri yox. O torpaqları saxlasınlar əlində. Qarabağ torpaqları Azərbaycanın əzəli torpağı olubdur, elə də olacaq. Bildiyimiz kimi Azərbaycan tolerant ölkədir, humanist bir ölkədir. Amma bu hər bir şeyin, bu tolerantlığın da humanistliyin də bir həddi var. Əgər belə deyək, onlar nə isə istəsəydilər, başqa belə deyək, vardan dövlətdə, mülkdə bu başqa məsələ. Amma torpaq, mövzu torpaq olduğunda, yəni bu heç cürə mümkün olası bir şey deyil ki, Azərbaycan öz torpaqlarından Ermənistana versin və o qədər də aciz deyil. Bəli, çalışırıq sülh yolundan olsun, döyüş olmasın. Amma əgər
bu mümkün olmasa, əgər döyüş qaçılmaz olsa, əlbəttə Azərbaycan ordusu apreldən qat-qat üstün. Hələ Azərbaycan ordusu belə deyək də, bunu müqayisə eləyək, bir aslanın kükrəməsi idi. Azərbaycan əskəri, Azərbaycan ordusu bu dəqiqə yüksək səviyyədədir. O, istər onun təminatı, istər döyüş taktikası, texnikası çox güclü bir vəziyyətdədir. Dünya ordularında da müqayisə olunacaq həddə çatıbdır. Yəni, bu yaxınlarda bu Türkiyədə keçirilən su təyinatların yarışında da bunu sübut elədi ki, 20 neçə ölkə arasında Azərbaycan ordusu birinci yerə çıxdı. Gör, orada inkişaf eləmiş ölkələr var idi. Yəni, belə deyək də, tarixi 100 illərə, 50 illərə dirənmiş ordu tarixi deyəndə. Ölkələr var idi, amma Azərbaycan ordusu, Azərbaycan xüsusi təyinatçısı onların arasında birinci yerə çıxdı, birinci yerə layiq oldu. Biz bilirik ki, hər bir bölgənin özünün öz məşğuliyyəti var. Şükürlər olsun ki, prezidentimiz bu məşğuliyyətləri yavaş-yavaş özümüzə qaytarır. Bizdə əsas pambıqçılıq, heyvandarlıq, üzümçülük, taxılçılıq, İpəkçilik ən yaxşı inkişaf edilmiş sahələr. Baramanı deyirlər ki, müddəti azdır. Yox, əgər bunu saxlamaq, bunun əziyyəti az olsaydı, Allah Taala buna 5 ay, 6 ay ömrü verərdi. Allah Taala buna cəmisi 40 gün ömrü verir. Çox əziyyətli sahədir, gəlirli sahədir, insanın ürəyini açan sahədir. O necə bunlar yəni, hər axşam qapan pambıq gedəndə hamı bəhsə girirdi ki, neçə kilo pambıq vermişsən? O bir elə əziyyəti çəkirik, o vaxt vədə başında çalışırıq, görən neçə kilo verdik, görən onda biz onun nə maddiyyatını fikirləşirik. Ümumiyyətlə, gördüyümüz işin nəticəsini fikirləşirik. Bir az da olsa bu dövlətimizin, bu rayonumuzun inkişafında bir dəryada bir damla olsa da mənim əməyim varsa, mən özümü çox xoşbəxt sayıram. Mən bildir süftəsinə götürüb 406 kilo barama verdim. Beyilləri qaynımın oğluyuna şərik götürdüm. 876 kilo barama verdim. Bu az bir rəqəm deyil. Barama asan bir iş deyil. İndi yenə də şükür bu dövlətin, bəyək dedim, bu inkişafında, rayonumuzun Respublikada birinci çıxmağında əgər bizim icrabatçımız prezidentin yanında birinci cərgədə oturanda alnı açıq, üzü ağ oturursa bizim üçün bəlkə də o verilən maddiyyat heç bir əhəmiyyət kəsb eləmir. Bizə o lazımdır. Hamı çalışsa həmi dövlətə kömək eləyər, həmi qazanar, həmi gözəl yaşayar, heç bir problem yaranmaz. Şəxsən mən, öz adımına, istər dövlətimizdən, istər Mehriban xanımdan, istər prezidentimizdən, istər icrabatçımızdan, çox razıyam. Vaxt aşırı alım əllim özü də gəlir, bildirir, şəxsən özü gəlmişdir, verilmişdir internetlərdə şəkilləri. Bağır müəllim gəlir, qənimət gəlir, kəndim bütün Sovetliyində işləyənlər gəlir, onlar hər qapıdan girəndə bizim heç nə gözümüzə görünmür. Biz bilirik ki, bizim arxamızda bir ordu var. Bunlar bizdən nə isə gözləyir. Daha ürəkdən işləyirik, daha həvəsinə işləyirik. Özümüz bilirik ki, deməli biz unudulmuruq. Əziyyət çəkiriksə də bizim arxamızda duran insanlar var. Nərman müəllim, deməli, yaxın günlərdə bizim rayonumuzun işğal gününün İl dönümü gəlir qarşıdan. Bununla bərabər bizim kanalımız, BATV kanalı bir müstəqil kanal olaraq film üzərində işləməyi özlərində götürdü. Belə bir məqsəd qoydu. Onunla əlaqələr olaraq bizim gəlişimiz elə sizlə qarşılıqlı olandan sonra belə məsləhət elədik ki, elə filmimizin də keçmiş döyüşçü kimi, döyüş bölgəsində deyərlər, əməyi, zəhməti, döyüşüb, döyüş meydanında olan bir Füzuli kimi o günləri xatırlayasınız, döyüş günlərindən öz xatirələrinizi bizə deyəsiniz. Mən Füzulinin keçmişindən, yəni müharibə vaxtı başlayandan danışa bilərəm. 90-91-ci il, 93-cü illərdən o vaxtı erməni quldurları torpaqlarımıza hücum edərkən, baskı edərkən Füzulinin yiğid oğlanları, hər biri əli silah tutan oğlanları öz
özün müdafiə batalyonları yaratdı torpaqlarımızın müdafiəsi üçün. O oğlanlara, o yiğitlərə mən də, mənlə bərabər özümdən böyük iki qardaşım, böyük qardaşım öz sənətinə uyğun batalyonun həkimi olaraq iştirak elədi. Ondan balaca qardaşım Cəfər Qulu rəhmətə gedikdi. Allah rəhmət eləsin. Topçuların komandı zvodu olaraq mən də döyüşçü olaraq hər üçümüz vətənin müdafiəsinə yollandıq. Müharibə yollarım mənim Arış kəndindən başladı. Arış kəndindən başlayaraq Məlikcan istiqamətində Məlikcan, Bulutan, bir də Xırmancıq kəndləri. Bu üç, hər üçü erməni kəndi idi. Biz hər üç kəndi üçün də boşaltdıq o vaxtı, 92-ci ildə. Erməniləri çıxartdıq o kəndlərdən. İtkilərimiz oldu, dostlarım rəhmətə getdi, şəhid oldu. Şəhidlərdən, dostlarımdan möhtərimin adını çəkə bilərəm, Qulamın adını çəkə bilərəm, Tariyerin adını çəkə bilərəm, Cəmilin adını çəkə bilərəm, Qafqazın adını çəkə bilərəm. Allah hamısına rəhmət eləsin. Ağır günlər idi, çox ağır günlər idi, müharibə çox ağır keçirdi. Amma yenə də hər bir kəsdə vətən torpaq uğrunda döyüşə canlarım verməyə belə hazır idilər. Yenə də ölkə batsının hər hansı bir əmrini gözləyirik. Biz müharibə veteranları, milli ordunun yanındayıq, torpaqlarımızı erməni quldurlarından azad etməyə də qadirik. Onu da biz edəcəyik inşallah Allahın köməkliyinə. Bugün artıq biz hələ onu deyə bilərik ki, Qarabağ müharibəsi demək olar ki, birinci mərhələ, yəni bugün atəşkəs elan olunsa da hələ müharibə sona yetməyib. Amma bizim üçün maraqlı bir cəhət oldu ki, yəni bugün dövlət tərəfindən hələ ki bu bölgədə turizm kimi belə bir, turizm bazası kimi belə bir hələ bir şərait yaradılmıyıb. Amma ona baxmayaraq, baxırıq, görürük ki, bugün maşallah belə Şəhriyar ailə istirahət mərkəzi kimi belə bir burada belə bir istirahət mərkəzi yaratmışsınız. Məsələn, bunu siz başqa rayonlarda da, Qəbələ kimi, Şamaxıda da, deyək ki, başqa bölgələrimizdə də yarada bilərdiniz. Niyə məhz belə sizdə, yəqin bu da elə sizin vətənpərvərinizdən yəqin ki, irəli gələn bir məsələdir ki, siz bunu bir balaca bizə aydınlıq gətirsəz daha yaxşı olar. Bu sualı çoxları verin mənə. Kim bura cəhbə bölgəsidir, bura Qəbələ döyür, İsmaili döyür, Şamaxı döyür, Navran döyür. Burada nə istirahət mərkəzi özün doğurlar, doğurtmaz. Yəni məqsədim yenə də ermənilərə sübut eləməkdir ki, bu torpaqlar bizimdir, sizdən heç də biz qorxmuruq. Biz bura sərmayə yatırda bildik. Biz burada istirahət zonası kimi istirahət eləyə bilirik. Yəni, aləvi istirahət mərkəzi cəhbə bölgəsində, yəni təkdir. Bunu da mən torpağımı sevməkdən irəli gəlib deyib. Bu torpaqda, Füzulda mən doğulub böyümüşəm, oya başa çatmışam. Bakıda bugünkü günü yaşasam da, amma mən bütün iş yerlərimi Füzulda açmışam. Füzulda, cəhbə bölgəsində belə bir otel, adı da Qarabağ. Yəni bu Qarabağı unutmayaq. Qarabağ bizimdir, bizim olacaqdır hər vaxt. İnşallah Qarabağımız azad olunandan sonra, torpaqlarımızı biz erməni quldurlarından azad edəndən sonra belə gözəl istirahət mərkəzləri Qarabağımızda inşa edəcəyik. Evləri, gözəl parklar, binalar, biz buna da qadirik. Güclü dövlətimiz var, güclü iqtisadiyyatımız var. Bunların hamısına nail olacaq biz inşallah.
İnşallah. Deməli biz neçə gündür bax burdayıq, bu filmin çəkilişi ilə bahəm burdayıq. Körpə uşaqlar üçün bir xüsusi güşə yaratmışsınız. Belə yüksək səviyyədə burada insanlarımız istirahat edirlər. Bax bunun özü siz də təsdiq edərsiniz ki, elə bir növ insanlarda əhval-ruhiyyənin yüksək olmasını və torpaqlarımızın azad olunması üçün insanlarımızda bir inam hissi yaradır. Bu barədə sizin mövqeyinizi biz alqışlayırıq, dəstəkləyirik. Kanalımız adından sizə öz minnətdarımızı bildirəm. Çox sağ olun. Mən də sizə öz dərin təşəkkürümü bildirirəm. Allah əziyyətinizi yerdə qoymasın. Gözəl iş görürsünüz. Bu bir tarixdir. Tarixə düşür. Vətənpərvərlikdir. Torpaq sevgisidir. Bundan gözəl iş mən elə biləm ki, ola bilməz. Füzuli rayonunun bugünkü müasir tərəqqisinin inkişafının mənbəyini üç mühüm amillə bağlayardıq. Birincisi, ulu öndərimizin hakimiyyətə gəlməsi. İkincisi, uğurlu Horadiz əməliyyatının həyata keçirilməsi və 1994-cü il yanvar ayının 4-dünün 5-inə keçən gecə 22 yaşayış məntəqəsinin Horadizdə daxil olmaqla düşməndən azad olunması və atəşkəsin əldə olunması. Yəni, Ulu Öndərin Seydər Əliyevin hakimiyyətə gəlməsi və xalqın öz rəhbərinə inamının yaranması və sadaladığımız uğurların əldə edilməsi Füzulinin müasir tərəqqisinin və inkişafının əsasını qoymuşdur. Və cəmaatın doğma yurda qayıdışı, yaranmış əhval-ruhiyyə, bax, müasir bu gördüyünüz gözəlliklərin tərəqqinin əsasını qoymuş oldu. Daha sonra Ulu Öndərimizin yolun və siyasi kursunun layiqli davamlısı olan Cənab Prezidentimiz İlham Əliyev tərəfində bu uğurlar daha iri addımlarla, daha yüksək templə inkişaf etdirilməyə başladı. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində həyata keçirilən tədbirlər nəticəsində təkcə bizim rayonumuzun ərazisində 40-a yaxın mühüm obyektin açılışı reallaşdırılmışdır. Hansı ki, bu obyektlər yüksək infrastruktur layihələrdir. Və onu da qeyd etməliyəm ki, bu obyektlərin əksəriyyətinin açılışında məhz Cənab Prezident özü şəxsən iştirak etmişdir. Bu cür infrastruktur layihələrinin gerçəkləşdirilməsi həm rayonumuzun ümumi infrastruktur mənzərəsinin zənginləşdirilməsi, həm əhalinin işlə təminatı baxımından çox yüksək dəyərli, əhəmiyyətli addımlar olmuşdur. Onu da qeyd etməliyəm ki, rayonumuzun ərazisində həyata keçirilən bu infrastruktur layihələrinin arasında 6 mühüm layihə var ki, bu layihələrin müəllifi Heydər Əliyev Fondunun prezidenti, birinci vitse-prezidentimiz Mehriban xanım Əliyev olmuşdur. Rayonumuzun ərazisində yol infrastrukturu demək olar ki, tamamilə yekunlaşmışdır. Əhalimizin su ilə, fasiləsiz enerji ilə təminatı tam təmin olunmuşdur. 100% qazlaşdırılma həyata keçirilmişdir. Və bu da əhalimizin, cəmaatımızın rahat yaşaması üçün, rahat işləməsi üçün əsas stimul yaradan səbəblərdən biridir. Qeyd etməliyəm ki, Cənab Prezidentin son sərəncamlarına əsasən neftdən asılılığın minimuma indirilməsi və aqrar sektorun canlandırılması istiqamətində atılan mühüm addımlar bizim rayonumuzda özünü daha dolğun şəkildə əks etdirmişdir. Bugün Füzuli rayonunda aqrar sektorun canlanması həm əhalinin işlə təminatında, məşğulluğunun təminatında müsbət rol oynamış, həm əhalinin maddi təminatında əsas vasitəyə çevrilmişdir. Belə ki, bu cəmaatımız tərəfindən də çox böyük rəğbətlə qarşılanır. Təsadüfi deyildir ki, bu il Füzuli rayonunda 109 min tondan çox taxıl istehsal olunmuşdur. Eyni zamanda baramaçılıqda xüsusi uğurlarımız var. Keçən il 26 tondan yuxarı nəticə göstərən Füzuli rayonu bu il barama tədarükündə 37 ton 600 kiloqramdan yuxarı nəticə göstərmişdir. Bu bizim həm Füzuli cəmaatının uğurudur, həm Cənab Prezidentin vaxtında və yerində verdiyi sərəncamın atdığı addımı bizlər üçün müsbət nəticələridir. Rayonumuzun ərazisində müasir tipli aqroparkın tikilməsi, 2700 hektar ərazini əhatə edən aqroparkın tikilməsi həm əhalinin işlə təminatı baxımından, həm də rayonumuzun ümumi iqtisadi gücünün qüvvətlənməsi baxımından olduqca müsbətinə əhəmiyyətə malikdir. Vurğulamalıyam ki, bugün rayonumuzda infrastruktur layihələrinin inşası hələ də davam etməkdədir. Belə ki, rayonumuzun ərazisində 4 mərtəbəli, yüksək standartlara cavab verən xəstəxana, mərkəz xəstəxana tikintisi hələ də davam etməkdədir. Eyni zamanda
müasir standartlara cavab verən bayraq meydanının tikintisi bu gün də davam etməkdədir. Və inanırıq ki, gün-gündən qüdrətlənən, güclənən, həm iqtisadi, həm siyasi cəhətdən qüvvətlənən dövlətimizin apardığı uğurlu siyasət nəticəsində rayonumuzun ərazisində gerçəkləşdirilən bu layihələrin inşası hələ də davam etdiriləcəkdir. Və biz əminik ki, tezliklə Cənab Prezidentimizin apardığı uğurlu daxili və xarici siyasət nəticəsində işğal altında olan torpaqlarımız tezliklə azad olunacaqdır. Hətta bundan da gözəl layihələr işğaldan azad olunmuş torpaqlarımızda yenidən inşa olunacaqdır. Biz buna tamamilə əminik. Bizim üçün yaratdığı hər bir şəraitə görə, açılan iş yerlərinə görə, əhalimizin məşğulluğunun təminatında göstərdiyi xüsusi diqqətə və qayğıya görə Cənab Prezidentə bütün Füzulilər adından öz dərin minnətdarlığımızı bildiririk. Zəngilan, bu qubatlı, Cəbrayıl, Füzuli adlı Obaları toyub saqlı, neçə-neçə elim qaldı Zəngilan, bu qubatlı, Cəbrayıl, Füzuli adlı Obaları toyub saqlı, neçə-neçə elim qaldı